Zeynalova Eynure Anar kızının anası artık burada stüdyomuzdadır. Şemkir'de 31 oktyabrda yoka çıkıptı. Neçə yaşı var? 16 yaşı var. Kız ərə falan getmemiş. Getmişti. 16 yaşının içinde. Siz de benim bağışlar. Yoldaşım onu mecburu ərə verir. Onu ben yoldaşıma çok dedim ki, uşaqdı bu, hele bunun yetkinlik yaşı döydü. Dedi ki, yok konuşudu, ben veririm dedi. Onu da içkiye kurban verdiler. He, verdiğimiz oğlan da Rusya'ya gitmişti. Oradan gelenden sonra geldiler ki, aparalar toy edemeye. Kız dedi, ben gitmeyeceğim, gitmeyeceğim. Aha. Bana çok dedi ki, ay mı gel, öyle bir yer tapak da başımızı götürek, çıxak gidek. Kaçak. Dedi. Ben de iki uşaqdan korkur, hiç arayın. Gidip dedim birden işleyip iş tapım işleyebilmərik. Ortalıkta kalalım. Yaxşı, bu kızı toysuz filansız verdi yoksa necə? İrəbin kızın həsini verdi. Akşam gönderdi. Həsini verdi, sabahsa apardılar kızı. 16 yaşlı kızın toysuz, nişansız, heç nəsiz. Sonra oğlan kızı Rusya'ya apardı yoksa orada yok, koydu? Yok, aparmadı. Burada koydu, özü getdi. Dedi 16 yaş tamam olanda gelip toy eləyəcəm. O 16 yaşı düzəlincək de İki dəfə küstü geldi. Çok başına qalxınca edirlerdi. Uşaq da götürmürdü ki, sen deden piyanskadır. Yoldan yığmanı getirir adam eləmişi. Kız da mecbur kalırdı ki, onlardan dilləşməyə. Neçə ay əvvəl xanım kızı verdi qonşuya ərə? 2022. 22'de 15 neçə yaşı var idi onun? 16 yaşına yeni keçmişdi. 15 yaşı vardı, ona keçdi sözünü unut. Necə olub evden çıxıb? Evden çıkmam, ben öyde olmamışa işe gitmiştim. Gelen gördüm ki, komşular hamısı birbirine şeyleyir ki, kız öyden gidip de, Eynure yoktu öyde. Oraya aktardım, gene özümün komşuya, bu komşuya tezdenen Zem, bizim Şemkir rayonun Zem bölgesinde Münsə bölgemiz var. Oraya geldim, müraciət elədim. Aha. Onlar da aktarışı Bakı rayonu. Bakıya verdiler. Bakıya elədi. Onun sabahsı qayıtdım, mən də bir də gələndə, mən heç öyə çatmamış dalından zək gəldi ki, kızı Bakıda tapmışıq, gəlin. Mən də gəlincə Bakı bölməsi, Yasamalın 29-cu bölməsində oraya gəlib çatıncaq dedik, kız burada gəlmişdi, biz içəridə saxlamadıq, eşdə saxlayırdıq, bir oğlan gəldi. O apardı ki, mən bunun yiyəsiyəm. Daldan biri dedi ki, yox, biz dəqiq gözümüzdən görmədik kime verdiyimizi. Ancaq eşiyə çıxan gördük, kız yoxdur. Kız sizin evə qaçıb gəlmişdi? Bizim öydə idi. 3 ay idi bizi qaçıb evimizdə, biz də oturuq. Öz evimizə gəlmişdi. Aha, bunun telefonu falan? Yox, telefonu heç nəyi yox, yoxdur. Polis bölməsinə yaxınlaşanda deyib ki, məni kimsəsiz öylərinəzə də birinə yerləşdirginə, mən qaçıb gəlmişəm. Birinci aha, o kəlməni istədib ki, mənim kimsəsiz öynə, qocalar öynə bir yerləşdirdim. O biri uşağın neçə yaşı var? Kızımın birinin 18 yaşı var, o ailəlidir. Oğlumun da... Onu neçə yaşında verirsin? Onu da belə 16 yaşında verir. Ata verir hamısın. Dəhşət.